Əziz və hörmətli tamaşaçılar, icazə buyursa programın bu hissəsində bir qıssa ədəbi bəhs eləyək. Farsda kəlmələri cəmbağlamaq üçün əlamətlər var, hərflər var, ikisi bir-birinin yanında gələndə cəmbağlanır. Məsələn, bilirsiniz, məsələn, deyir, heyvanat, at, o axirdə gəlir, nat, o at, ki gəlir, o cəm əlamətidir, amma ərəblərin bənat məsələn, qızlar. Ya nəbatat, o onlarındır. Hər yerdə un gəlsə, bu da ərəbindir dubarə, rasıxun, ərəb kəlmədəndir. Məsələn, indi farsda deyilər, mübarizun məsələn, o ləhcədə. Ləhcədə çox işlənir, yazışda bu çox azdır. Ərəb cəmidir. İn də gəlsə, in, genə də milliyin, millilər. Bunlar genə də o in ki, axirdə gəlir, cəm əlaməti. Bu da Farsın özünün cəm əlaməti ha-dır. Ha, məsələn, deyirik, bazərqan, əlbəttə an da vardır, nan, bazərqanan. Olur an, onda da irad yoxdur. Bunu o yerdə gətirirlər, istəyirəm bunların yerlərini deyəm. Ədəbi şeydə bunları diqqət eləməli yox. Bir də ha var. Məsələn, deyir ki, Fars ha, Bəluç ha, məsələn, Səg ha. Bu ha əlaməti cəm bağlamaqdır. İndi o yerdə ki, istəyirlər, Farsda bu çox zərif nüqtədir, diqqət eləməli yox. O yerdə ki, istəyirlər, bir şeyi cəm bağlayırlar və buna hörmət edirlər. Onda anla bağlılar, atla bağlılar, unla bağlılar, inlə bağlılar, hörmət üçün. Cəvanan istəyirlər buna desinlər, hörmət edirlər sizə. Doxtəran istəyirlər deyirlər sizə, hörmət edirlər. Banuvan istəyirlər deyirlər sizə, hörmət edirlər. Ərzişiz var, hörmətiz var. Və insan üçün işlənirlər bunlar. Vəli o yerdə ki, istəyirlər birini təhqir eləyələr, ədəbiyyatda bunu bizə öyrə ediblər. Bu ruznaminiqarinin, jurnalismin farsıda metodlarıdır, şəcirdləridir. Yəni bu, onunla birini təhqir eləmək. Ruznaminiqar fars dilində necə birini təhqir elər, necə birini əyaq altınasılar, necə birini yüksəllər, onlar bunları örgədəndə bizə belə örgədirlər. Ha o yerdə işlənər ki, istər onu salıq əyaq altına. Əgər istəyirsiniz, daha çox əyaq altına salasınız, çıxas üstünə əyaqlayasınız, bir dənə qabağına təəccüb işarəti qoyun. Əgər istəyirsiniz ki, bunun dədənənəsini də salasınız əyağızın altına, iki tərəfinə bir parantez açın, parantezin altında bir təəccüb işarəti qoyun. Onda bu adamın daha hər şeyi aradınca. Məsələn, yazırıq Əhmədi Nəcad. Rəis Cümhur Əhmədi Nəcad. Elə bu kəlmədə dayanaq. İstəyirək bunu deyək ki, Rəis Cümhur Əhmədi Nəcad, yəni çox səfi adamdır. Bir dənə qabağını işarət qoyuruq. İstəyirək bunu deyək, çox pis adamdır. Bundan pisi yoxdur. Parantez açırıq, qoyuruq işarətin arasına. Çox adam bəlkə baş tapdır. Amma Farsı ədəbiyyatında bu tohin üçün, təhqir üçün bir işarətdir. Biri, istəyirək təhqir eləyək, beləsidir. Bununla eləyir. Yəni, ədəbiyyatda beləsi bir şeylər Fars ədəbiyyatında vardır. Və biz bunu bir jurnalist olaraq istifadə edər. Mənim bir çox məqalələrim var, o caizə aldığım məqalələr elə bunlardan doludur. Yəni, baxsız, diqqət eləsəz, görərsiniz, məsələn, baba bağında o tuzamilərə xidmət eləyən xanımlardan ad gələndə, ya hətta o tuzamilərin özündən ad gələndə bir hörmət göstərir, amma o yerdə ki, dövlətdən ad gəlir, ya o yerdə ki, bunlara sədmə vırıblar, zərbə vırıblar, onda görərsiniz ki, qabağına bir əlamət təəccüb qoymuşuq, ya təəccüb işarəti qoymuşuq, ya parantez arasında salmışıq, yəni bunları təhqir edirik. Ya mənim pastorlara görə bir məqaləm vardı, orada bunu çox görərsiniz. O yerdə ki, məsələn, bunlar şerə bənzirlər bir əraməti, parantez arasında bir işarət vardır, şey, təəccüb işarəti. Bu, yəni, bunları təhqir eləmək. Və
Və onlar da bu dili bilirdilər təbiiyyətən. Ona görə də məhkəməyə apardılar, məhkum edildilər. İndi istəyirəm nə deyəm? Bir belə bəhsi saldıq, istədik bunu deyək. Hər kəlmənin işlətməsi bir anlamı var. Bunun bir keçəcəyi var. Onu bilməzsəz, doğru düzgün işlədə bilməzsiniz. Yalan əyri çıxar. Məsələn, bu hanı biz bilməsək, nə cür gəlir, harada işlənir, necə işlənir və bunu bilməsək ki, bu adamda işlənməz ha. Bəlkə heyvan və əşyada işlənir. Adamda işlənsə təhqir anlamındadır. Onda bundan biz bilirik ki, kimlərə ha işlədəcəyik, kimlərə ha işlətməyəcəyik. Milyonlar kəlmə fars dilində var bu cürdür. Siz bilsəz bu kəlmə haradan gəlir, nədir işlənir, onu kökün bilsəz, zoğun bilsəz, onu düz işlədərsiniz. Onun doğum, zoğun, kökün düz bilməsəz, düz işlədə bilməzsiniz farsı da. Ona görə sizə gülənlər. Yazız düz çıxmaz. Amma indi Təbrizdə, Təbriz danışqahında türk dili yoxdur, bilirsiniz. Türk danışçədəsi də yoxdur. Amma fars dil və ədəbiyyatı var. Və illərdir orada fars dil və ədəbiyyatı oxunur. Bu danışqahlarda siz soruşun, aha bu kəlmə nədir? Hardan gəlibdir? Biz bunu niyə işlədirik? Cümlədə nə cür işlədirik? Sizə deməzlər. Çünki bunlar özləri də yazıqların bir çoxu bilmirlər. Və ya bilsələr də demirlər, aha bu kəlmənin kökü türkdür. Çünki bunu desələr, farsın dilinin ovcu açılar. Bəlli olar ki, bunun əlinin içi boşdur, heç zat yoxdur bunun əlində. Və bu dil öz-özünə put sıxar. Gülput yadızda da oynardıq, uşaqlıqda ya elində də bəzi yerlərdə oynarlar. Əldə gül çizlədərdilər, tutarlar gül ya put. İndi adam necə ki açmayıbdı, o birisi baxan deyir və ki, indi bunların içində bir şey vardı da. Ya gül bundadır, ya bunda. Amma o zaman ki açdın, gördün, put sıxdı, onda nə olur? Bu put da hissədə yoxdur. Əgər alimlər, ədəbiyyat alimləri, dil alimləri gəlsələr, farsının ovucunu açsalar, desələr ki, bunun kəlmələrinin, neçəsi türkdür, neçəsi, məsələn, 100 kəlməsində, neçəsi türkdür, neçəsi farsdır, neçəsi ərəbidir, neçəsi ingiliscədir, neçəsi fransızcadır, neçəsi ruscadır, onda bunun əli ovucu açılar, görünür ki, bu dil nə dildir? Amma bunları niyə dedim? Bunların hamısını dedim, buna yetirəm. Niyə farsları cəm bağlayanda ha-la bağlamırlar, türk-lə bağlayırlar? Türkləri ha-la bağlayırlar. Deyirlər, turk ha, bəluç ha, ərəb ha, türkəmən ha, kurd ha. Niyə anla ki, fars əlamətidir, bağlamırlar? Ya atla ki, ərəb cəminin bağlamasıdır, bağlamır. Buna görə ki, burada təhqir eləmək var. Bunları təhqir edirlər. Türkləri bağışlayın, haşa huzurundan adama yox, ayrı şeyə bənzədirlər. Ağaca, heyvana bənzədirlər. Onun üçün çox gizli, amma onlar ki, əhli fənlidirlər, onlar bilirlər ki, nə deyirlər. Və bunları da əhli fənn işlədir. Yadında olsun, küçəbazar adamı bunları işlətsə də mühüm deyil. Çünki onlar anlaşır, bunun anlayışını bilmirlər. O zaman ki, bunu bir dənə mütəxəssis yazır, bir ruznaməniqar yazır, bir şair yazır, bir ədəbiyyatçı yazır, bir siyasətmədar yazır, ya işlədir, onda bilin ki, bunlar əmdi işlədirlər. Bilə-bilə işlədirlər. Ola bilər bir dənə türk ya fars küçədə birisi, sıradan birisi, savadsız, bu bilmir niyə işlədir. Amma bu gündən siz bildiniz. Əgər biz bunun yerinə, əgər türk ha desək, yəni türklərə tohin eləmiş o. Və mən istəyirəm, xahiş eləyəm, bunun yerinə torkan kəlməsin ki, Əhməd bəy Obalı bunu çox işlədir. Bu kəlmədən istifadə eləyək. Doğrusu da budur. Çünki əgər farsca yazılırsa, farsca istiruq cəm bağlayaq, bunu torkan deməkdir. Amma əgər istiruq ərəbcə bağlayaq, torkat, torkan, torkin, bağışlayın, bu kəlmədir. Və bilirsiniz, bunların heç birisi buna oxşamır. Yəni, ən yaxdısı budur, türkülər, yəni
kürşü kəlməsini gətirək. Bunun tamam kəlmənin, hərflərinin ahəngi bir-birini oxuyur, olur türkülər. İndi siz bunu Tolkan kəlməsi işləsəz, farsı işlədirsiniz türküdə. Ya farsıda, əlbəttə, an kəlməsini işləsəz, dəqiqən o totənin qabağını tutursunuz. Bir bunu istərdim xidmət sizə yetirəm, bir elə buradan getirəm bir böyük sahiyyə. Dəfələrcə bunu demişəm, bir dəfə də xidmət sizə ərz edirəm. Bilirsiniz, bir zaman adamlar inşa yazırdılar. Deyirlər, axı, nəyə yazır? Bu bir yerdə çap olmayacaq. Ya yazırdı, deyirdi ki, mən axı yazıram, pulum yoxdur, çap eləyəm bu kitabı, bu şeiri. Heç yerdə çap eləmir. Nəyə çap eləyim? Özcələr öz adına çap olacaqdır. İndi şeir idi, nağıl idi, hikayə idi, ata-ananın xatirələri idi, nə bilim, tapbacalar idi, bayatılar idi, anaların ağlaşmaları idi, roman idi yazmışdı biri, biri özündən. Hər nə? Qəzəldi, oxumaqdı, filandı, bunları yazıblar. Bunları internet bizə bu qudrəti verir, sansursuz, qoxmamaq halda bunu sövdüyümüz əlifba ilə yazaq. Və sövdüyümüz həddə insanlara yetirək. Sövdüyümüz həddən çoxdur. İranda kitabın indi sayı, tirajı yenibdir 500-ə. Siz bir dənə yazı qoysaz internetdə, mümkündür ikinci gün bu 2000 nəfər oxuyan olmuş olan. 2000 nəfər bunu özü yaymış olan. Bu qədər ciddidir internet. Onun üçün internetdən çox istifadə edin. Bax, internetin bizə çox əlverişli bir imkanları var. Bir dənə yaxşı web saytlardan biri Facebookdur, məsələn, bilirsiniz, biri Google-dir, bilirsiniz. Biri də, ki, bu gün istəyirəm, tanıtdıram, Wikipedia-dır. Təəssüflə Güney Azərbaycana görə yazılan mətləblərin 99%-un farslar yazıblar. Çox təəssüf yeridir. İstəyirsən Babəkə Xornəmdinə görə bir şey oxuyasan, gedir Wikipedia, farslar yazıblar. İstəyir Şəhriyara görə bir şey oxuyasan, farslar yazıblar. İstəyir Cəfəri Pişəvəriyə görə oxuyasız, gedir farslar yazıblar. Nədən farslar Azərbaycanın məsələlərinə türklərdən çox maraqlıdırlar? Mühümdür. Bunların özlərinin işləri yoxdur görələr, gəliblər bizim işimizə, bizə bir tarix yazırlar, yoxsa bir amac var bunun arxasında. Bir amac var. Onlar bizim tariximizi değiştirirlər və kiçik-kiçik kəlmələrlə. Bu kiçik kəlmələr mümkündür sizə mənə diqqət eləməsək, mühüm olmayan. Amma bu adam üçün bu adam gələcəyə tarix yazır, indiyə yox. İndiki nəslin işi yoxdur. 50 il sonra, 100 il sonra insanlar internetə gələndə, ya elm sahəsində gələndə, buranda görəcəklər, bir məqalə də burada var. Bu məqalə Pişəvəriyə görədir, Azərbaycanın dilinə görədir, Azərbaycanın şəhərlərinə görədir, tarixlərinə görədir, adamlarına görədir, hadisələrinə görədir. Bunları kim yazıbdır? Farslar yazıblar. Niyə bizim adamlarımız istəmirlər? İnternet sahəsində yazılar. Niyə biz Wikipedia-da çox zəif ol? Niyə adamlarımızı tanıtdırmırıq? Niyə yazmırıq? Niyə bir belə təmbəlik doğrusu? Biri budur ki, biz fars dilində gərək yazaq səbəbi. Təmbəlliğimizin bir səbəbi budur ki, fars dilində yazaq, biz fars dilini başarmırıq. Yazanda bizə gülənmir. Ona görə yazmırıq. Niyə türkcə yazmırıq, yaxcı? Bizə gəlistirik ki, yazmayaq ki, təhqir olmayaq. Görməsinlər bizim farsımız zəifdir, yazmıyor fars dilində. Amma niyə türkcə yazmırıq? Türkcə mümkündür latin əlifba ilə başarmırıq, öyrəşməmişik. Amma türkcə ki, eləyə bilərik, əlifbanı ki, başarırıq, ərəb əlifbası. Onu türkcə tələffüz eləsək. Məsələn, istəyirik ki, yaxşı, onu götür, gə bura. Elə ağzımızdan çıxaq, onu. Beləsi yazmalıyıq da. Bir dənə ə, bir dənə o, bir dənə nı, bir dənə u, onu. Yəni, dəqiqən ağzımızdan çıxanı türkcə yazaq. Adları da bu cür yazaq. Nə deyək? Sabah, süb, süb. Yəni, bizim ağzımızda, dilimizdə, dodağımız nə şəkildə çıxır, əlifbamız o şəkildə yazmaq imkanı var. Dilimizi o şəkildə yazmaq imkanı var. Biz eləyə bilirik, bundan gələk oturaq türkcə yazaq. Əlifba, ərəbə əlifbada ya
Latin əlifbada biz internetdə hər sahədə yazmalıyıq. Hər sahəyə girişməliyik. Məqalələr ki, farslar Azərbaycan adını yazdılar, onları biz islah eləməliyik. Wikipedia bu icazəni verir ki, məqalələri islah eləyəsiniz, artırasınız, əskirəsiniz ona. Siz bu zəminədə, bu barədə, bu mevzu haqlarında biz Azərbaycana çox xoşluyuq. Azərbaycanın savadlıları təəssüflə çox zəif çalışırlar. Çox zəif çalışırlar. Bir programda dedim, Azərbaycan hərəkatının, milli hərəkatın müşkülü savadsızlarla ya az savadları olanlarla deyil. Yəni, həqiqətdə beləsi deyim sizə. Əgər biz marxisti, materialisti baxsaq tarixə, Azərbaycanın müşkülü mütəvəssit təbəqə ilə. Mütəvəssit təbəqə kimdir? Mütəvəssit təbəqə o insanlara deyil. Mütəvəssit təbəqə sən nəmənədir? O adamlardır ki, yuxarı səviyyədə savadları var və böyük şirkətlərdən zəif, amma kasıb deyirlər. Buna deyirlər mütəvəssit. Kasıb olmayan adamlar, amma çox da sərmayəsi, pulu olmayan adamlara deyirlər mütəvəssit. Ya çox olanlara deyirlər sərmayədar, karxana sahiblarıdır, fabrika sahiblarıdırlar. Amma kimlərdir bu mütəvəssit? Mütəvəssit təbəqə, orta təbəqə, döhdürlər, mühəndislər, vəkillər, müəllimlər, danışqah müəllimləri, universitet müəllimləri, idarələrdən müavinlər, müdürlər, karimətlər hətta. Bunlar o mütəvəssit, orta təbəqədir. Orta klas, bu ingiliscə deyirlər ki, middle class. Middle class ya orta təbəqə, təbəqəyi mütəvəssit, mütəvəssit, orta təbəqə bu insanlardan ibarətdir. Bunlar kimlərdirlər? Bunlar o adamlardırlar ki, dövlətin sistemində gediblər, bunu bu ingiliscə Fanonun kitabında görürdüm yazıbdı. Çox, geçən dəfələrdə mən bunu bəhs eləmişdim, amma bunun bu həftə oxuduğum hissələrində çox bunu aydın, aşkar yazıbdı. Deyir ki, mütəvəssit təbəqə elə ki, istimarın müstəmirə olduğu məmləkətin dilin ürgəşməyə başladı, öz millətindən mütənəffir olar. Öz millətinin dilindən, kültüründən mütənəffir olar. Mütəvəssit təbəqə. Ondan qaçar, gizlənər. Deyir bunlar, çalışarlar o istimarçının dilin özü kimi danışsınlar, amma heç vaxt danışanmazlar. Misal vurur, bu özü də müstəmirədən olubdur, Fransəli müstəmirəsindən olub, Amerika, Latin Amerikada. Sonra gedib orada dərs oxuyubdur. Deyir ki, elə o zaman ki, istəyir oranın gedə dilində dərs oxuya və xüsusən gedə orada dərs oxuya, getməmişdən başdır olanın ləhcəsini danışmağı təmrin eləməyə. Oranın adamları ki, təhsil eləyiblər, onlarla oturur, durur. Yəni, özün ayırdılar. Bunlar özlərin ayrılırlar millətdən. Sonra gedir, ora çalışır, ora yetişəndə ora dili danışsın. Təşxis verməsinlər bu, oralı deyil. Bu, müstəmirədən gəlin bir adam deyil. Deyil, əvvəlinci cümlədə bir kəlməni düz deyər, ikinci, üçüncü kəlməni gələt deyər. Hamı gülər buna. Qaz yerişi, buna türk məsələdə deyərlər, istərdi qaz yerişi yerə cırıldı. Mütəvəssit təbəqə, o təbəqədir ki, imkanı vardı, yuxarı təhsilat alsın. Danışqah Azadda, danışqah Dövlətdə, Şəbanə danışqahda, Gecələr danışqahında, Pəyam-ı Nurda, nə bilim, xüsusi danışqahlarda indi qoyulubdur, dərs oxuyan birisidir. Pulu ata-ana, hər nədirdir bunu istir, bu pulu yaratsın, bu uşaq orta təbəqəyə heç olmasa çıxsın. Bu adam başlır, rəvani cəhətdən özünü itiribdir, istimarçının qabağında. Tehranın qabağında, Farsların qabağında. Özün itiribdir. Neyinir? Əvvəl başlayır Fars danışmağa. İstir nə deyək? Yaxı, mən türk deyirəm. Mən türklərdən uzaqam. Məni özünüzdən qatmayın. Qaçırtmayın. Mənə tohin eləməyin. Siz elirsiniz, o versinlər. Onların savadları yoxdur. Bədbəxtlər, veçaradırlar. Hələ farslaşmayıblər. Və farslaşmaq, yəni savadlaşmaq onun nəzərində. Bu adamın nəzərində Farsını öyrəşmək, istimar dilini öyrəşmək, yəni savadlaşmaq, insan olmaq, imkanata sahib olmaq. Yəni, bu daha təhqir olmayacaq məsələ. Calibdir, geçən həftə BBC-nin xəbərniqarı bir rapor işləyibdi, bir xanımdır.
Bu raporda genetikten təşxis verir. Bir tane İranlı, Tunesli əsrili, Tunesli İranlı birisi iddia edir, eləyə bilir. Elbette böyle bir şey bilmirəm doğru diye yoktu. Gerek alimler bunu tozik verirler. Ama bu adam deyirdi ki, mən taza bir yol tapmışam, ondan eləyə bilirəm DNA ilə sabit edilen bir nəfər İranlı diye yok. Fars diye yok, bağışlayın. Fars diye yok. Türk diye yok. Böyle bir şey. Bir tane İsfahanlı hanım BBC radyosundan durup gidip bu alimi tapıbdı. Bu alimine müsahibi eləyibdi. Orada televizyonda BBC görseldi. Calibdi. Sonunda bu hanım belli olubdu ki Türk'ü. Əsli İsfahanlı değil, Fars değil. Bu raporun altında bu hanımı təhqir ediblər. Yazıb ki, hala şuma deyir ki, Fars değilsin, Tortin. İndi daha siz Türk, Fars değilsiniz, Türksüz. Mən bu hanımı yazdım ki, sağ ol bu təhqiqi eləmirsən, tatlısan bilə xərə bildin de ki, Türksən, sağ ol. Amma bu adam səni, sənə təhqir edildi. Deyir, yox, bu şuxluqdur. Middle class istəmir onu təhqir eləyəni təhqirin təhqir bilsin. Çünki təhqir bilsə, gərək özün əski görür onlardan. Gərək onun qabağında dayana. Onun qabağında dayansa, gərək öz hüviyyətindən difa eləyə. Öz hüviyyətindən difa eləsə, gərək onun ziddinə dura, savaşa. Middle class tərcih verir mənfəətin qorusun. Mənfəəti nədir? BBC-də işləməkdir. Ya hər yerdə, dövlət işində işləməkdir, o işi əldən verməməkdadır. Ya gerek o işi elden verir, ya gerek təhqiri kabul edilir. Buna göre ki, ya bu təhqir, bunu təhqiri kabul edilir, ya bu təhqir deyil, bu şuxluqdur. Bu təhqir deyil, şuxluqdur. Middle class, orta təbəqə, təbəqəyi mütəvəssi, onlardırlar ki, dövlətin tərəfindən məlumatlanıblar. Dövlət istəyən, yəni beləsi deyil, dəxil bilirik da nədir? Dəxilin içində pulsu alarıq, onlar dəxildə, indi bu səxsidən olur, hər nədən olur olsun, dəxildir. Dövlət bu orta təbəqəni, mütəvəssit təbəqəni, danışqaha gedən təbəqəni dəxil görür. Onun içinə istədiyi pulu salır. Bir qranlıq olsun, iki qranlıq olsun, beş qranlıq olsun, bir tümənlik olsun, iki tümənlik olsun, on tümənlik, yüz tümənlik, min tümənlik, on min tümənlik. Hər nəmənə istəyir, onun içinə salır. Bunun içindəki olan məlumat və sərvət və pul nədir? Dövlət saldığıdır. Dövlət hangi dövlətdir? İstəmar dövlətidir. Nə salır? Müstəmirəni istəmar saxlamaq üçün yazdığı tarixi salır. Yazdığı dili, fərhəngi, kültürü salır. Orta təbəqənin adamı ki, bunları alıbdı, öz təbəqəsinin, öz millətinin ziddinə qalxmalıdır. Bunlardan mütənəffir olmalıdır hətta Fanonun yazdığı üçün. Fanon bilirsiniz, böyük dünyada ən tanınmış alimlərdən biridir ki, istəmar ziddi kitablar yazdı. Tanınmış, çox tanınmış. Yəni, bu günləri siz bir siyasətçi, bir alim, bir ziddi istəmar, bir adam tapanmazsınız, cami-şinas tapanmazsınız, ruznamənikar tapanmazsınız ki, Fanonun kitablarını oxumamış olan və Fanonun nəzərlərini bilməyən. İranda danışqahda ki, biz dərs oxurduq, mən Əllamə Təbatəbayda oxurdum, bunun kitablarının bir hissələrini ustadlarımız bizə dərs deyər. Mən Göktürk Xaniçidən bunun dərslərini oxumuşam. Mən orada bunu oxumuşam. Amma bu hissələr ki, bugün sizə deyirəm, orada bizə deyilməyib. Middle class, orta təbəqə bir mənafiyi var. Dövlət işinə girir, dövlətlə ilgidədir və sirvəti, insanın noqiyyətin kimliyi orada bilir ki, öz kimliğin dana, fars kimliyinə yapışar. Fars kimliyinə yapışanda bu istir özünə bir qudret ala. Özünə bir dayanacaq qazana. Ora dayana. Bu adam bir miqdar burada qalandan sonra, orta təbəqədə qalandan sonra, öz millətinə qayıtmağa məcbur olur. Çünki yavaş-yavaş pul biraz əlinə gəlir, biraz danışqaqda qalır, görür, təhqir olur. Bu öz dilindən danışanda bunu atırlar, öz millətindən danışanda bunu danışqaqdan atırlar. Nə bilim, bunun çətinlik yaradırlar. Nə edir? Yavaş-yavaş bu öz millətinə qayıdanda çox ifrati qeyilir.
Hətta istəyir silah götürə silahla savaşa. O istemar tipi. Bizim Azərbaycanda middle klasımız mütəəssifanə bu həmin danışqaha gedənlərimiz ki, dövlət onlar daxilidir dövlətin, dövlət onların içinə istədiyi məlumatı, tarixi ədəbiyyatı, məlumatı, elmi salır. Adlarını qoyur elmi. Bunlar elmi deyirlər. Bunlar nəcat pərəslik, o birisi millətləri sındırmaq, necə bu birisi millətləri xidmətdə saxlamaq, necə bunlar üsyan eləməsinlər, necə bunlar baş əysinlər və xidmət eləsinlər, vətən yolunda, öz vətənləri yolunda yox, istimarçı yolunda geçsinlər, ölsünlər və şəhid hesab olsunlar, bunları qəbul edirlər. Middle class budur. Azərbaycanın böyük təhlükəsi təəssüflə middle class'ın bir çoxunun Fars istimarına inandığı. Aşağı təbəqə yuxarı təbəqəni kəsin ötürür. Yəni o sərmayədar təbəqəsi normalda Azərbaycana xidmət eləmir. Ya İran dövləti qoymaz Azərbaycana xidmət eləyir. Sərmayə də nəhayətən məcburən o yerdə yatır ki, dövlət ona imkan yaradır. O yerdə yatmış ki, dövlət mümkün ona aradan aparar. Sərmayədar dövlətə sistemə bağlıdır əslində. Amma sərmayədarlar eləyə bilərlər. Kiçik təbəqəni, zəif təbəqəni və həm elə mütəvəssit təbəqəni milli eləyələr. Milli eləyələr. İstimarın qabağında saxlayırlar. Çünki bunlar əsli təbəqədirlər. Həm karicərlərə, əməllərə, fəhlələrə, həm də mütəvəssit təbəqəyə. Mühəndislərə, məsələ. Hüquq vəkillərə, məsələ. Bunlar mənbəədirlər, qaynaqdırlar. Yəni, dövlətin kənarında. Əgər bunlar milli olsalar, onlar da mühəndisləri də, xaricəlləri də milli olanlar. Əgər bunlar milli olmasalar, ziddi milli olmasalar, mümkündür mühəndis. Mümkündür. Mühəndislər ziddi milli olanlar, mümkündür milli olanlar. O, orada onlara bağlı olmalı. İstiqlalları vardır. Amma nəhayət, bu bizim vəziyyətimizdir. Amma aşağı təbəqə, milli təbəqədir normalda. Çünki bunlar mədrəsədə danışqaha getməyiblər, özlərin dövlətə bağlamayıblər, danışqaha bağlamayıblər. Mənafiələri dövlətdən, fars dilindən, istimarın dilindən gəlmədiyi üçün ondan müdafiə edəmirlər. Onun üçün bunlara bir kiçik təhqir olsa, bir kiçik tohin olsa bunlar təşxis verirlər. Onun qabağında dururlar. Məsələn, deyir ki, ustandar gəlir, istir Bağırxana tohin eləsin. O zaman, fars ustandar. Bağırxan durur, çıxır gedir məclisdən. Bundan belə ki, savadı yoxdur. Bilirsiniz, Bağırxan vəkil deyil, mühəndis deyil, döklü deyil. Bağırxan bənnadır. Amma Azərbaycanın bir istratejisidir. İstratejisidir. Bəli, onlar çalışırlar bizə, bunu sındıralım. Deyələr ki, aşağı təbəqədən lider olmaz. Yəni, üst middle təbəqəni, o orta mütəvəssit təbəqəni öz xidmətlərinə istədikləri kimi tərbiyyət eləyiblər. Onları hipnotizm bilirsiniz da nədir? Hipnotizmdə adamları yuxuya aparırlar. Onların zehninə hər nə versən, ayılandan sonra bilmirlər bunların zehnində nə var. O cürsü rəftar edirlər ki, qabaqcan bunların zehninə deyilibdir. Yadlarına da heç vaxt gəlmir ki, məni bunlar hipnotizm ediblər. Orta təbəqə mədrəsədə illər boyu dərs oxuduğu üçün, danışqahda dərs oxuduğu üçün və ondan pulu çıxdığı üçün özün sabatlı bilir. Bax, bir nəhayətdə deməli, mən döyüdürəm daha. Mən mühəndisəm, mən vəkiləm, mən mütəxəssisəm, mən fulanım. Bunu demək həmən bu adam o nə mənə veriblər, onu qəbul eləməli ki, bunlar nə mənə veriblər, mənə düzdür. Onun üçün onlardan difa da eləməlidir. Amma aşağıdakı təbəqə, yəni o təbəqə ki, xaricəl təbəqəsi deyil, fəhlələr, bənnələr, nə bilim, işçilər, fulanlar, savadı az olanlar, ya savadsızlar, bunları görmürlər. Məsələn, şairlərimiz o cümlədəndir. Bizim hünərməndilərimiz, musiqiçilərimiz, nəqqaşlarımız o cümlə adamlardandırlar ki, böyük middle təbəqədə deyirlər. Təbəqədə ola bilərlər əlbəttə. Nəinki bunlar deyirlər. Pulu da ola bilərlər. Böyük imkana sahibi da ola bilərlər. Amma o dünyanın standartlarında bunlar middle təbəqədə deyirlər. Niyə ki, danışqahdan qutarmayıblər? Ya müdür deyirlər, mavin deyirlər, dövlət işində deyirlər. Amma bu ərz eləyim xidmət isə bu şeylər aşağı təbəqələr dövlətə bağlı deyillər. O
məlum hipnotizm olmayıblar mədrəsədə kitablarla, mədrəsədə müəllimlərlə, danışqahda ustad danışqahlarla hipnotizm olmayıblar. Onun üçün rahatca özlərini buradan qoyub milli hərəkətə qulluq edə bilirlər, xidmət edə bilirlər. Azərbaycanın amalı arzusunu düşünürlər rahatca. Amma middle təbəqə, o orta təbəqə, middle class Azərbaycanın hərəkatının ya milli hərəkətin ziddinədir. Yazanlar da onlardır. Wikipedia'nın yazanlar middle təbəqədir. İndi mən istəyirəm o təbəqədən ki, middle təbəqə deyil, mütəvəssit təbəqə deyil, dövlətə bağlı deyil, dövlətdən dövlət bunu hipnotizm eləməyibdir danışıqda, mədrisədə, kitabda. Onlardan istəyən Wikipedia'da və digər yerlərdə Azərbaycanın məsələlərini yazın. Azərbaycana oxuduqlarınızı yazın. Azərbaycana bildiklerinizi yazın. Buna görə ki, bunlar da qalacaqdır tarixdə. Bunlar da qalanda gələcəkdə hər kəsin qayısını görəcək ki, məsələn Səttarxana görə 10 dənə məqalə var. Birin Tehranlı yazıbdır, Fars yazıbdır, 9-un bu türklər yazıblar. İndi türklər nə deyirlər? Ya tarix niyə beləsidir? Bəs biz hər şeyi yaza bilərik. Bunu istərdim, hamımız yazaq, hamımız yazaq, gecə gündüz yazaq, fikirlərimizi tökək internetə, oxuduqlarımızı tökək internetə və qızırğanmayaq kitabları oxumaqda. Çoxlu saytlar indi açılıbdır. Şükür olsun, türk dilində kitabları yayırlar, qoyurlar. Türk tarixin, türk ədəbiyyatın, türk mevzusu haqqında olan kitabları qoyurlar internetə. O cümlədən keçən həftə dedim, toruz.com-dır, toruz.com və bu həftə istəyirəm sizə deyəm ki, nə yaxşı olar bir dənə web sayt açıla, tamam Azərbaycan, əlbəttə bir dənə indi məsələn Facebook imkan, çox imkanlar yaradıbdır. İndi bir dənə məşahir Azərbaycan səhifəsi var, çox belə bunun üzvü vardı. Azərbaycanın şairləri, məşhur adamların gətirirlər orada, tanıtdırırlar, yazırlar, sağ olsunlar, çox güclü işləyirlər. Bir dənəsi açıblar Azərbaycanın memarlığı. Geçen həftələr biz danışandan sonra sağ olsunlar dostların biri ya neçəsi bu səfəni açıblar. Azərbaycanın əski tarixi binalarını görsədirlər. Ki indi xərab olubdur ya qalıbdır. Və calibdir bu saytı da görsədir ki Azərbaycan necədir. Mən dostlardan xahiş edirəm bu Azərbaycanın əsərlərini aradan aparmaq üçün olan şəkilləri göndərmişik bunları yaysınlar. İlə mən bunların üstündə də bir izahat verirəm. Əgər diqqət eləsəz, bəzi şəkillərdə dostlarımız qoyacaqlar, Təbrizin neçə yüz il bundan qabaqda bir şəkilin qoyublar. Bu şəkildə diqqət eləsəz, şəhrin dövrəsi qələdi, divardır. Divar çəkiblər, hörüblər gedib göyə. Əla bu şəkillər görsü, bu şəkil, bu evlər dağılıblar ya dağılma halındadırlar. O qəliyə görə danışıram, sonra Təbrizə gələcəm, bu şəkillərin üstündə də danışar, o xahiş edirəm bu şəkillərlə mən danışa-danışa gəlsin, görünsün. Təbrizin bu qələsinin dövrəsində 4 dana dərvazəsi var. O zaman. Bu divardan niyə xəbər yoxdur? Bu 4 dərvazədən nə xəbər var? Burada bir diqqət eləsəz, elə bu nəxşədə saxlasın dostlarımız. 4 dana qələ var, əgər diqqət eləsəz. Elə nəxşəni 4 yerə böləndə sağda solda qərə əlamətlə müşəxəs olubdur. Aşağıda yuxarıda yenə də qərə əlamətlə divarın ortasında. O dövrədə görürsünüz ağaçların dalısında olan qərə böyük o divardır. Şəhrin divarı, Təbriz divarıdır. Əgər diqqət eləsəz, burada şəhrin böyük memarlıq, tarixi memar şəkilləri fəqət qoyulubdur. Məsələn, sol tərəfdə baxsaz, aşağıda Sahib-il-Əmr məcmuəsidir. 8 behişt adını yazıblar farsca. 8 behişt, 8 cənnət bağlarıdır. Bura hökumət mərkəzidir. Yoxdur indi. Sahib-il-Əmr, bilirsiniz bu meydan qalırdı, sonki şəkildə bunu görsədəcəyik. Və üstə, yəni diqqət eləsəz Təbrizin neçə yüz il bundan qabaqçı nəxşəsin çəkiblər, 2 dana bir dənə çay gəlir, indiki acı çay gəlir Təbrizdən geçir, görürsünüz. O çay gətirir. Bunun üstündə saysaq 5 dənə körpü varmış. İndi neçə körpü var onu deyək. Dağılıblar aradan gediblər. Ya 2 dənə görürsünüz çay ayrılıbdır, çay, yəni acı çayından 2 dənə qol ayrılıbdır, gəlibdir şəhrin ortasından geçir. Bu quruduqlar aradan aparıblar. Baxın bu tamam məscidlər, taxlar ki şəhərdə görürsünüz, Təbriz şəhərində bunların hamısını aradan aparıblar.
Ve bunun yerine bize Calib'di fakat xiyaban vurdu. Calib'di dünyada qədimi tarix yerine əlçə xiyaban gəlir geçir, oranın dövrəsində bir dairə çəkirlər, ya bir lozi çəkirlər, yumurta şəklində bir şəkli, ya yumru alma şəklində bir dairə çəkirlər, yol onun dövrəsindən gedir, onu saxlırlar. Farslar Azərbaycanda bu işi görmürlər. Geçen 90 ildə 1304'dən indiyə qədər nə xiyaban istəyiblər Azərbaycanda keçərlər, hamısın qəstdən və əmdən bir yerdən aparatlar ki, orada olan tarixi əsəri aradan aparsın. Məsələn, Rasta küçəni yadınıza gəlir də. Rasta küçəyə baxın, bu başdan o başa vurdular, inqilabın əvvəlində başladılar, sonrasına vurdular. Bu başda, bazar ağzında bir dənə böyük məcit var idi, onu yıxdılar. Rasta küçə bu başdan o başa, Rasta küçə əslində tarixi şəhərdir. Tarixi şəhərdir, tarixi dərvazaları vardı, tarixi evləri vardı. Amma bu başdan o başa, Rasta küçəni yıxa-yıxa neçə məcid, neçə kax, neçə tarixi evi yıxdılar aradan apardılar. Neçə? Bəlkə 150-200 evi, tarixi evi yıxdılar aradan apardılar. Bu halda ki, eləyə bilərdilər, bunu bir ayrı şəkildə apararlar, yıxmayalar. Körpü şəklində apararlar. Çünki o evlərə verdiyi pulu körpü şəklində deyiləmək olardı. Adam o pulu boyalar və bu evləri saxlayırlar. Bu tarixi əsərlərimizi saxlayırlar. Niyə belə edirlər? Məsələn, bu ev birazı qalıb, birazı yıxılıb. Əlan görürsün. Bu bizim geçicağımızın tarixidir. Bu görsədir ki, Azərbaycanın geçicağında ata-analarımız, bizim dedələrimiz, bizim həmşəhərlərimiz, bizim geçicağımızda nə tür memarlıq edirlər, nə tür bu şəhərdə qalıblar, yaşayıblar, bunların elmləri nə qədərmiş, texnologiyalardan nə qədər. Amma baxın bu həyətə, bu həyətə aradan aparıblar. Yəni, bu bir dənə həyətdir, bunun qalan şəkillərini də göstərəcəklər dostlarımız. Bu küçənin sonunda kamilən yıxıblar aradan aparıblar. Bunlar Azərbaycanı. İndi, hansı xiyabana diqqət edirsiniz elə? O xiyabanda bir tarixi əsərə yetişələr, o tarixi əsəri saxlayələr yoxdur. Yıxıblar getiblər. Yıxıblar getiblər. Qoşbaşı dostların başına yadına gəlir Təbrizdə. Qarağacın axirində Qoşbaşı var idi. Qoşbaşı bir dənə məhəllənin başında böyük bir məcid idi. Mən bunu yadıma gəlir özümün. Altından bir qoş mücəssəməsi çıxmışdı. Qoyun, bir qoyun var, bilirsiniz, bir qoş var. Qoyun dişidir, qoş erkəkdir. Bir qoş mücəssəməsi vardı. Bunun başının, bədəninin yarısı məscidin divarından eşikdiydi, yarısı içəridi. Böyük bir heykəlmiş, yəni böyük bir qoşun heykəli. Amma bunlar bu məscidi yıxdılar, yerinə bir ayrı məscid dikdilər, calibdir. Güya ki, o məcidi eləmək olmazdı. Məsələn, evləri yıxalar. Ya, nə bilim, biraz o yüzlüğünü yaparalar. Xiyabanı çevirələr o yerə ki, bizim tarixi əsərlərimiz aradan getməz. Qoşbaşı bizim tarixdə məşrutənin savaş yerləri. Ya Qazancay daha belə. Qazancay, bağışlayın, dedim, Şam Qazanda. Şam Qazanda Təbrizi çoxlu tarixi əsərləri aradan apardılar. Yəni, bunlar əmdən xiyaban, bizə xiyaban düzəldirlər. Deyilə xiyaban düzəldirlər, amma bizim tariximizi aradan aparırlar. Biz neynəməli yox? Biz bunları gözləməli yox, yoxsa bunlara etiraz eləməli yox? Məncə, elə indi də yıxırlar. İndi bu şəkilləri dostlarımız göstərir, görürsünüz. Təbrizdən şəkillər qədim, cədid, baxsaz. Bəzi evlərdən, əsərlərdən, tarixlərdən keçən həftə Kələntərin evində duq, Nəxşibənd evini bu həftə göstəririk sizə, Nəxşibəndi evidir. Bunlar hamısı bizim məşrutə və məşrutədən qacar evlərimizdir. Bizim bunların hər evin bir nağılı var, bir hikayəsi var, bir tarixi var, bir keçicağı var. Bu evdə məşrutə nədir o? Demirik, məşrutənin hamısı müvafiq idilər. Bir iddiası müxalifi idi hətta. Bəli, bura bu Azərbaycanın bir tarixinin bir hissəsidir. Məşrutənin müvafiqi də, müxalifi də var idi. Firqə-i Demokratın, milli hükumətimizin müvafiqi də var idi, müxalifi də var idi.
Demirovçu. Amma bunların hər ikisi Azərbaycanın tarixinin tarixidir. Heç kəsin haqqı yoxdur bunları yıxa. Şəhər şuraları, mühəndislər bu xiyanəti elirlər. Bu mütəvəssit təbəqədir. O middle classdir bu xiyanəti elir. Yoxsa Azərbaycanın memarları, bənnaları bunların ərzişini bilirlər. Bilirlər ki, bunlar bizim tariximizdən gəlməli. Amma o middle class Azərbaycanı yıxmaq üçün tərbiyyət olur. Bu tərbiyyət qoymayacaqdır bunlar Azərbaycana xidmət eləsin. Əsla və əbəda. Onlar yolu Azərbaycanı xiyanət eləməkdir. İndi nə qədər bunlar xiyanətdən qeydə bilərlər bu məsələ? Middle class, mühəndislər, döktürlər, professorlar, ustad danışqahlar, mütəxəssislər nə cür eləyə bilərlər? Azərbaycana xidmət edirlər. Azərbaycan yoluna qeytmaq istimarı bilməkdir. Ondadır ki, milli hərəkət ya Azərbaycan çox güclənər. Bizim böyük müşkülümüz, milli hərəkətin böyük müşkülü middle class-dir. Bu middle class-i, təbəqə mütəvəssiti ki, hipnotizm olublar, bunları nə cür ayıldacaqdır? Bu bir böyük məsələdir. Biz buna bəlkə sonuncu proqramlarda eləyə bilsaq, yetişərik və bu haqda danışarıq. İcazə buyurun, həmkarlarımdan, əməkdaşlarımdan xahiş edeyim bir qısa ara versinlər. O qısa aradan sonra bir ayrı mövzu haqda sizlə danışaq. Bu məsələdən yenə indi çıxmaq lazımdır. Bir ayrı məsələyə girmək istəyirəm. Buyurun. Bu bir taza qısa ara verək, sonra xidmət olur. Buyurun.